Hər vaxtınız xeyir. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişinizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 2/21 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Tikinti şirkəti ilə razılaşmayan qonşularından şikayət edən vətəndaşlar, ədliyyə məmurlarından şikayətlənən Quba sakini, vətəndaşların nəzərinə, düşmənin görünməz tələsinə düşməyin. İllərdir ata yurdlarını görmək həsrəti ilə yaşayan vətəndaşlarımız təəssüf ki, bugün minaların qurbanına çevrilirlər. Düzdür, doğma torpaqlara ayaq basmaq, böyüdüyümüz evi görmək və yaşananları xatırlamaq hər birimizin arzusudur. Amma bu istəkləri həyata keçirmək üçün bir müddət səbr etmək lazımdır. Əməkdaşımız Elvin Paşazadənin işğaldan azad edilmiş torpaqların minalardan təmizlənməsi prosesi ilə bağlı süjetini izləyək. "30 ildə həsrət qaldığımız torpaqlara ayaq basmaq təbii ki, hər kəsin arzusudur. Lakin bu həsrətin sonu ölümlə də nəticələnə bilər." Bunun üçün müvafiq qurumların tələblərinə əməl etmək həm həyat, həm də sağlamlıq üçün zəruridir. Çünki müharibə bitsə də düşmən tərəfinin ədavəti hələ də davam edir. Buna misal olaraq, işğaldan azad olunmuş torpaqlarda qurulan tələləri, yəni bastırılan minaları gətirmək olar. Həmin görünməz silahlar beynəlxalq hüquq normalarının tələblərinə məhəl qoymayaraq, minalı ərazilərin xəritələrini Azərbaycana təhvil verməyən Ermənistan hökumətinin çirkin niyyətini növbəti dəfə ortaya qoymuş olur. Qeyd edək ki, bu minalar həm hərbiçilər, həm də mülki insanlar üçün təhlükə olaraq qalmaqdadır. Ərazilərin işğaldan azad edilməsindən sonra bu qəbildə olan şəxslər görünməz silahın qurbanına çevrilib. Bu təhlükənin mövcudluğunu nəzərə alaraq, işğaldan azad olunmuş ərazilərin mina və digər partlayıcı maddələrdən təmizlənməsi əməliyyatları bitənə dək, Fövqəladə Hallar və Daxili İşlər Nazirlikləri əhalidən həmin bölgələrə icazəsiz səfər etməməyi xahiş və tələb edir. Lakin bu tələblərin pozulması halları baş verməkdə davam edir. Ayrı-ayrı şəxslərin öz həyat və sağlamlıqlarını təhlükə qarşısında qoyaraq, nəzarət postlarından kənar yollarla işğaldan azad olunmuş, lakin hələ də minalardan təmizlənməmiş ərazilərə daxil olmaları barədə faktlara hələ də tez-tez rast gəlinir. Bugün növbəti dəfə işğaldan azad edilən ərazilərə keçmək istəyən şəxslər saxlanılıb. Qayda pozuntusuna yol vermiş həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər görülüb. Hazırda işğaldan azad olunmuş ərazilərdə mina və partlamamış hərbi sursatların təmizlənməsi əməliyyatları davam etdirilir. Odur ki, bir daha vətəndaşların ərazilərin minalardan tam təmizlənməsi işi başa çatana dək səfərlərdən çəkinmələri qanuni tələbdir. Əks təqdirdə belə səfərlər həmin şəxslərin həyat və sağlamlıqlarını itirmələri ilə yekunlaşa bilər. Qəza nəticəsində ağır xəsarətlər alan Tosoyev Binəli Adimoviç 2 ildir məhkəmə qərarının icra olunmasını gözləyir. Şikayətçi ilə bölgə müxbirimiz Rauf Əhmədov görüşüb. 2 dənə qərarım var. Heç bir qərarı indiyə qədər 2 ildir icra və provasiya şöbəsi icra etmir. Qubanın Timiryazev qəsəbə sakini Tosoyev Binəli Adimoviç rayon icra və provasiya şöbəsindən şikayətçidir. Onun sözlərinə görə 2018-ci ildə avtomobil qəzasına düşüb. Qəza nəticəsində ağır xəsarətlər alıb və sağ ayağı amputasiya edilib. Araşdırma nəticəsində qəzanın sürücü Rəcəb Əzizovun səhlənkarlığı ucbatından baş verdiyi sübuta yetirilib. Bununla bağlı həm Quba rayon, həm də Sumqayıt Apellyasiya Məhkəməsi tərəfindən Binəli Tosayevə 21.500 manat maddi ziyan dəyməsi barədə qərar qəbul olunub. Lakin şikayətçi bildirir ki, artıq 2 il keçməsinə baxmayaraq qərar icra olunmur. Bu hadisə olduğuna görə məhkəmə oldu, məhkəməyə getdik, məhkəmədə hakim baxdı, dedi ki, harada malicə olmuşsunuz? Mən dedim, özəl şirkətlərdə olmuşam, mən də o çekləri, şirkətin çeklərini gətirdim, xəstəxananın çeklərini gətirdim, tədqim elədim, 21.500 manat mənə pul kəsdi ki, alınsın Əzizov Rəcəbdən verilsin mənə.
Lakin bunu verdik icra ve probasiya şöbəsinə. Görürüm ki, bunlar heç adama yaxın gəlmirlər. Yaxınlaşıb deyirəm ki, bu pulu ödətdirin, neyin. Bunlar qorxa-qorxa yaxınlaşırlar, nə bilim, neyinirlər. Şikayətçinin oğlu Emin Tosayev deyir ki, məhkəmənin qərarından sonra Rəcəb Əzizov ziyanı ödəməməkdən ötürü əmlakını satıb. O iddia edir ki, əslində Quba rayon icra və probasiya şöbəsi bu məsələyə müdaxilə etməli idi. Bunun əmlakı olu ola, bu əmlakını məhkəmənin hökmündən sonra özgələşdirdi. Onu icra və probasiya idarəsi araşdırıb yüzə çıxartmalı idi və məhkəməyə təqdim eləməli idi ki, məhkəmənin hökmündən sonra bu əmlakını özgələşdirir, geri qaytarılsın, həbs qoyulsun. Onu eləməyəndən sonra aldı bu icra məmuru bizə bir göndərdi, belə bir sənət göndərdi ki, onun heç bir əmlakı yoxdur. Bax buradadır. Yalançı sənət. Yalançı sənət. Timiryazev qəsəbə sakini Tosayev Binəli Adimoviçin şikayəti ilə bağlı Quba rayon icra və probasiya şöbəsinə müraciət etdik. Lakin şöbədən hər hansı bir açıqlama verilmədi. Yalnız o bildirildi ki, Ədliyyə Nazirliyinin mətbuat xidmətinin icazəsi olmadan onlara hər hansı bir məlumatın verilməsi qadağan edilib. Məsələ ilə bağlı Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitova ilə əlaqə saxladıq. Aynur xanım vətəndaşın problemini araşdırıb açıqlama verəcəyinə söz versə də, bu elə söz olaraq qaldı. Hər bir halda Binəli Tosayevin problemi ilə bağlı qarşı tərəf olaraq Ədliyyə Nazirliyindən veriləcək açıqlamanı işıqlandırmağa hazırıq. Mənzil əldə etmək hər bir insanın arzusudur desə yanılmarıq. Amma düzgün mənzil seçmək bir o qədər də asan iş deyil, xüsusən də yeni tikilən və tikilməkdə olan binalardan. Bəs biz vətəndaşlar hansı vacib qaydalara əməl etməliyik ki, gələcəkdə xoşa gəlməz problemlərlə üzləşməyək? Verilişimizin qonağı Vəkillər Kollegiyasının üzvü Vəkil Sadiq Bağırovla məhz bu haqda danışacaq. Xoş gördük Sadiq bəy. Xoş gördük. Təşəkkür edirəm öncə dəvətimizi qəbul edib gəldiyinizə görə. Sadiq bəy, mənzil təsərrüfat kooperativlərinin saxtakarlıqları haqda hər halda bir çoxlarımız bilirik və bizə də kifayət qədər şikayət daxil olur, hər halda sizə də. 90-cı illərdən başladı xüsusi mənzil fondunun tikilişi, xüsusi mülkiyyətçilər, mənzil tikinti kooperativləri, bu sahədə çox mənzilli binaların tikilişi, satışlar və s. oradakı idarəçilik, sakinlərlə münasibətlər. Əslində 30 illik təxmini bir tarixçəsi var, tarixi var. Bu qısa müddətdə əslində, yəni 30 il böyük görünməsinə baxmayaraq, Avropa dövlətlərindən, digər inkişaf etmiş dövlətlərdən fərqli olaraq. Bu sahədə inkişafa əngəl törədən bəzi amillər var. Buna bəzi, belə deyək, dırnaqarası işbazlar, mənzil tikinti kooperativləri yaradıb, bu sahədən, belə deyək, əsassız daha çox varlanmağa çalışan insanların mövcudluğu hələ də. Bəzi hallarda prosedurlar, qanunvericilik normaldır əslində kifayət qədər. Bəzi dövlət orqanları, inzibati amirlik, süründürməçilik, məsələn, bəzi bu kimi hallar hələ də bu sahədə istədiyimiz inkişafa nail olmağa mani olur. Ümumiyyətlə, daha çox hansıdır şikayətlər sizə daxil olan? Çox mənzilli binalarda idarəçiliklə bağlıdır. Kommunal yığımlardan narazılıq. Kommunal yığımların səviyyəsi aşağıdır. Mənzillərin vaxtında müqavilədə nəzərdə tutulmuş müddətdə tikilib təhvil verilməməsidir. Kommunal xətlərin vaxtında çəkilməməsidir. Daşınmaz əmlakın dövlət rejistrindən çıxarışların alınması üçün, bu mülkiyyət hüquqlarının qeydiyyatı üçün. O hissələrdə problemlər əvvəllər daha çox olurdu. Son vaxtlar bu hissədə biraz irəliləyiş var. Ümumiyyətlə, vətəndaş əgər MTK ilə hər hansı bir müqavilə bağlayırsa, nəyə mütləq şəkildə diqqət edəməlidir ki, bu xoşa gəlməz hallarla rastlaşmasın? Əvvəllər daha çox eyni mənzilin bir neçə şəxsə satılması məsələsi var idi, bilirsiniz. İndi çox heç bu hallara artıq rast gəlmir, bildiyim qədər. Bilirsiniz, demək olmaz ki, risk aradan qalxıb. Bu risk bu gündə var. 2017-ci ildə Mülki Məcəlliyyə dəyişiklik oldu. 18-ci ildən onun tədbiqi nəzərdə tutulurdu. Artıq mənzil tikinti kooperativinə və ya tikintiyə icazə verilmiş şəxsə hüquq verilirdi ki, o qabaqcadan istismara vermədən öncə
həmin binanın tərkib hissələrinə və mənzillərə belə deyək, gedib reyestrdə onlar üzərindəki mülkiyyət hüququnu reyestrdə qeydə aldırsın. Qeydə aldırdıqdan sonra onun hüququ yaranır ki, həmin mənzilləri başqa şəxslərə satsın. Və reyestr qeydə alan zaman, şəxslərin adına artıq müqavilələri qeydə alınan zaman, təminat qeydi deyirlər reyestrdə, belə bir artıq qeydlər olur. MTK həmin mənzili artıq başqa şəxsə sata bilmir. Alqı satqı notarial qaydada həyata keçirilir və mübadilə, informasiya mübadiləsi, elektron mübadilə vasitəsilə notarius baxır ki, bu mənzil artıq başqa şəxsə satılıbdır. Çox az sayda MTK, üstünlüklərdən biri də çıxarışlı mənzillərin satılması. Az MTK-larda bu proseduru keçir, bəli. Bu proseduru keçir az MTK-lar və qabaqcadan qeydiyyat deyirlər. O qeydiyyatı həyata keçirir, vətəndaşa artıq hazır çıxarışlı mənzil satır. Bu az MTK-lardadır. O MTK-larda risk demək olar ki, yoxdur. Amma digər mənzil tikinti kooperativlərinin o üzvlük haqqının, payın üzvlüyə qəbul payı haqqının satılması, o sahədə hələ də risk var. Yəni, vətəndaş sadəcə nəyə nəzər yetirməlidir? Adətən Google axtarış sistemində həmin MTK adı yazarkən onunla bağlı əvvəllər hansısa mübahisələr varsa, daha çox məhkəmə mübahisələri olduqda ora düşür və ya adi onlardan şikayətlər olduqda, hansısa bir informasiya vasitələrində bu məsələ qabardıldıqda o axtarış sistemlərinə düşür. Vətəndaş o sistemdə ən azı bu cür belə deyək, araşdırma aparmalıdır. Amma bundan başqa araşdırma metodları da var. O, yerli icra hakimiyyəti orqanlarına əlaqə saxlaya bilər, bələdiyyələrlə əlaqə saxlaya bilər. Onlardan öyrənə bilər MTK haqqında. MTK-nın ümumiyyətlə tarixi keçmişini araşdırmaq çox yaxşı olardı. Sənədlərlə bağlı məsələlər, nələrə diqqət yetirməlidir hüquqi tərəflərinə gəldikdə. Hər bir mənzil tikinti kooperativi çox mənzilli binanı tikməzdən əvvəl buna icazə alır. Bunun bütün planını hazırlayır, eskiz layihə hazırlayır, bu layihənin təsdiq etdirir. Bundan sonra ya özü tikir, ya padratçı təşkilatla müqavilə bağlayır, padratçı təşkilat tikir. Bütün bu prosedur müəyyən sənədlərlə, belə deyək, ifadə, öz əksini tapmalıdır. Bəli, o sənədlərlə mütləq tanış olmalıdır. MTK-dan ev almağa gedir, mütləq tələb etməlidir ki, xahiş edirəm, gətirin. Həmin MTK-nın nizamnaməsi, MTK-nın direktoru, müqaviləni kim imzalayacaq o məsələyə xüsusi diqqət edir. Və yaxud da icazə aldığı qurumların həm sənədlər, sərəncamdır, müvafiq icra hakimiyyəti orqanının sərəncamıdır, layihələr də təsdiq olunmuş layihədir, alacağı evin yerləşdiyi mərtəbənin planıdır. Bütün bu sənədlərə mütləq nəzər salmalıdır vətəndaş. Sadiq bəy, çox maraqlıdır ki, bizə daxil olan bir çox şikayətlər nəyə əsaslanırlar? Məsələn, köhnə ərazilərdir, necə deyərlər, plana düşür, köhnə tikirlər və onun yerində hər hansı bir mənzil təsərrüfat kooperativi yeni bir tikili tikmək istəyir və sakinləri, köhnə tikillərin sakinlərini razılığa gətirir, hər hansı bir şərtlər əsasında. Amma orada sakinlər arasında qarşı durma yaranır. Öncə MTK-larının sahibləri ilə bağlı qarşı durma, sonra sakinlər arasında. Yəni, bəlkə siz də eşitmişsiniz və qarşılaşmışsınız. Məsələn, MTK sahibi təklif eləyir hər hansı bir şərtlər. Bir qismi sakinləri razılaşır bu şərtlərlə, digər qismini razı sala bilmirlər. Və onlar da məcbur olur, bəli, və uzun müddət bu mübahisə davam edir. Və yeri gəlmişkən bizim bir süjetimiz var bununla bağlı. İzləyək, sonra siz cavablandırarsınız ki, məsələn, məhz bu sakinlər neynəməlidirlər. Nəsimi rayonu Şamil Əzizbəyov küçəsi 158 ünvanında yerləşən binanın keçmiş sakinləri verilişimizə üzləşdikləri problemlə bağlı müraciət ediblər. Niyə keçmiş? Çünki onlar yaşadıqları mənzili yeni ailə tikinti şirkətinə təhvil verərək binadan çıxıblar. Amma nə qədər qəribə səslənsə də, onlar MTK-dan yox, evindən çıxmamış 9 ailədən şikayətçidirlər. Hamımız imza alıb çıxmışıq evdən. Niyə? Əvvəlcədən razı deyildik, düzdür, bütün bina razı deyildi. Sonra bizə elə yaxşı təkliflər olundu ki, hamımız bir-bir ailə ilə razılaşdıq. Biz çıxanda bizə dedilər, bir iki ailə qalıb. Onlara da çox gözəl təkliflər olub, çox bizdən artıqlaması ilə. Qızın 90 kvadratına 200 neçə kvadrat bu ev veriblər.
Onlara isə bundan iki qatını eşitmişik veriblər. Bunu Allah nasıl bir şey yox. Şirkətdən bizim qəti narazılığımız yoxdur. Hamıya lazım olduğundan da artıq sahə verib. Kim də əlavə sahə istəyibsə ona da müvafiq qiymətlə əlavə kvadratlar veriblər. İndi bu şirkət bu şəhərin abadlaşdırılması üçün çalışır. İnsan istəyir atası həyatı görə-görə evinə köçsün. Niyə o qapılarda iraq olsun, bir şey olsun ola? Mənim uşağım bu il məktəbə getməlidir. Mən niyə şüvəlandan ora-bura qaça-qaça gəlməliyəm? Mən də istəyirəm ki, mənim şəhərdə evim mərkəzində uşağımı bilim hansı məktəbə verirəm. Bir ildə kirayə evlərdə qalan sakinlər iddia edir ki, evindən çıxmayan sakinlər MTK qarşısında həddən artıq böyük tələblər qoyublar. Şirkət onların tələblərini müəyyən qədər yerinə yetirməyə hazır olsa da, onlar məhkəmələrə müraciət edir və bu proses uzanır. Köçüb getmiş 43 nəfər, 43 ailə, azından 130 nəfərə qədər vətəndaş ev eşiyini tərk edib gedib, bir ildir mən oturmuşam kirayədə. Gözləyirəm, 2 ilə mənə evi təhvil verməli idi şirkət. 2 il bugün sabah tamam olur, biz hələ heç nə əldə eləməm ki, hələ bina da sökülməyib. Deyirlər ki, bina qəzalı deyil, oturmuşuq. Bina qəzalı olmaya bilər. Amma bu binanın istismar müddəti 50 ili, 23-cü ildə bitir. Bugün də sökülməsə, bir 10 ildən sonra bu bina söküləcək. Onda bunlar nə cavab verəcəklər bu xalqı? Sizə nə verir? Təzə ev verir, təzə şərait yaradır. Ondan sonra istədiklərimizdən də artıq verir 50 kvadrat, 60 kvadrat kimi, 30 kvadrat. Neynəməlidir bu şirkət? Burada olan qalan sakinlər, mən sizə deyim ki, burada yaşayanlar deyil, həm kirayə verib çıxanlardır. İndi yenə də sizin ondan da gözəl eviniz olacaq yəni. İndi burada 43 mənzil boşaldılıb, orada 9 nəfərin, nə bilim, 14 dənə mənzili var. Niyə bu qanunvericilik, o nisbilik və ya çoxluq sisteminə əsaslanıb bizim məsələmizi həll eləmir? Birbaşa buradan o məhkəməyə, oradan o məhkəməyə, oradan o məhkəməyə. Biz də ölmüşük məhkəmə gözləməkdən. Sakinlər hazırda əvvəl yaşadıqları bu binanın qəzalı olduğunu, ona görə də istənilən halda ora köçməyin onlar üçün yol verilməzliyini qeyd edirlər. Bununla bağlı hətta Fövqəladə Hallar Nazirliyinin müvafiq rəyi də var. Bax elə o şikayətçilərə də demək istəyirəm ki, biz sabahları tutaq ki, şirkət bizi qaytardı, gəldi. Mən getdim, oturdum o qəzalı binada. Mənim həyatım haqqım, həyatım üçün kim təminat verir ki, 2 ildən sonra, 1 ildən sonra, 3 ildən sonra o mənzil qəzalı vəziyyətə düşüb, bu cəmaatın ölüm-itim məsələsi var, elə belə deyir bu. İnsan həyatı ilə oynamaq olarmı? Onun haqqı, hüququ qorunur, bəs mənim haqqım, hüququmu kim qoruyacaq? Əslində biz də həmin binanın həyətinə daxil olub vəziyyəti gözlərimizlə görmək istəyirdik. Lakin evindən çıxmaq istəməyən sakinlər bizi həyətə buraxmadılar. Ona görə də tikilən binanın pəncərəsindən həyəti çəkməli olduq. Biz qarşı tərəfin də mövqeyini öyrənməyə hazırıq. Əgər onların deyəcək sözü varsa, bizim 055 510 02 02 nömrəmizə zəng edə və ya mesaj göndərə bilərlər. Neynəməlidir? Həmin o sakinlər hansı ki artıq neçə ildir kirədə qalırlar, nə evlərinə qayıda bilirlər, nə də təzə mənzilə köçə bilirlər? Sakinlərin çoxu süjətdə göründüyü kimi razılaşırlar bundan. Razılaşmayan sakinlər, baxın, bir tərəfdə mülkiyyət hüququ məsələsi tələbləri var. Tələbləri çox böyükdür, amma nəyin əsasında? Bir tərəfdə mülkiyyət hüququ məsələsi. Biz əvvəllər deyirdik ki, yox, mülkiyyət hüququ belə deyək, toxunulmazdır. Mülkiyyətçinin istədiyi kimi istifadə etmək, sərəncam vermək hüququ var və s. Mülkiyyətçinin hüququ ən yüksək səviyyədə qorunmalıdır. İndi bu mənzillərdə, belə deyək, qəzalı vəziyyətdə, əvvəldən qəzalı vəziyyətdə olmayıbdır. Sadəcə plana düşüb pilot layihədir, istismar müddətinin bitməsinə bir neçə il qalıbdır. Bu halda mülkiyyətçinin hüququ daha çox qorunmalıdır və mülkiyyətçilər də bundan istifadə edirlər. Daha çox tələblər irəli sürürlər. Fikirləşirlər ki, tikinti kooperativi buranı tikəcək, böyük məbləğdə gəlirlər əldə edəcək və s. Amma nəzərə almırlar ki, o evlərin yerində tikiləcək binalarda onların özünə ev təklif olunur. Elə neçə mənzil varsa, təsəvvür edin, o mənzil qədər o gələn MTK mütləq bir fond təşkil edib onların özünə təhvil verməlidir. Yerdə qalacaq bir neçə mərtəbə, MTK-nın da gəliri, belə deyək də, o hissədədir. Həm də onların axı həmin tikinti müddətində onların başqa yaşayış sahəsində kirayə haqqı da ödənilir MTK tərəfindən. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə və məsləhətlərinizlə bölüşdüyünüzə görə. Buyurun, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Hüquqlarınızı bilin ki, haqlarınızı müdafiə edə bilərsiniz. Bugünlük sizinlə bölüşmək istədiyimiz bu qədər. Sabaha dək, sağ olun, salamat qalın.